Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış aparıcı Lalə Azərtaş son çıxışı ilə Türkiyədə gündəm olub. Oxu24.com mətbuat azı istinadən xəbər verir ki, Lalə Azərtaş Türkiyədə baş verən meşə yanğınlardan danışarkən təsirli ifadələr səsləndirib. Belə ki, aparıcı efirdə ruhumuzun necə yandığını hiss edirəm. İnsanları insanlarımız, dağları dağlarımız, ağacıları ağacılarımız, dənizləri dənizlərimizdir. Və yenə deyirəm, Türkiyə bizim evimizdir deyib. Bu çıxış Türkiyə mediasında gündəm olub, manşetlərdə yer alıb.